Qərb də düşünür ki, hələ də düşünür ki, yeri gəlmişkən, itkilər artdıqca Rusiya geri addım atacaq. Bax, bu ən səhv məncə hesablama buradan qaynaqlanır. Rusiya itkiləri gözə alıb. Orada nə qədər çox itki olsa da, Rusiya üçün bir o qədər də bunun qərbdəki yanaşma kimi deyil. Yəni, fərq yoxdur, bu canlı qüvvə olsun və yaxud da ki, iqtisadi cəhətdən itkilər əlbəttə, olsun. Əlbəttə, yəni, hər bir itkiyə hazırdırlar. Bax, bu Rusiyanın belə dırnaq içində desək, güclü tərəfidir. Çünki hər bir itkiyə hazırdırlar. Ona görə də hərbi məğlubiyyəti qəbul edə bilməzlər. Hərbi məğlubiyyət bütün siyasi elitanın, hərbi elitanın, hətta hüquq mühafizə orqanları və kəşfiyyatın silinməsi deməkdir. Bir dəfəlik silinməsi. Bu, həyatdan da silinə bilər, hakimiyyətdən də silinə bilər. Buna gedərlərmi? Məncə yox. Ona görə də bir hərbi pat vəziyyəti yaranıb. Çox təəssüf ki, bu aylarla davam edə biləcək bir müharibəyə döndü və insan itkiləri getdikcə artacaq. Rusiya hərbi sahədə müəyyən addımlar da, uğurlar da atır. Bunu biz indi qəlbimizlə, ürəyimizlə və siyasi düşüncəmizlə Ukrayna tərəfdə olsaq da, çünki Ukrayna bizim üçün niyə vacibdir? Ukrayna SSR-nin xortlaması ideyasının qəbirstanlığına çevrilir bu gözümüzün qabağında da. Yəni, bu bizə maraqlıdır ki, SSR-i bir də heç vaxt bərpa olunmasın. Amma onu da nəzərə almaq lazımdır ki, Rusiya irəliləyir. Yəni, bu təbii biz indi daha çox Ukrayna saytlarını oxuyuruq, amma sahədə olan məlumatlar da var. Həm Luganskda, həm Donetskda irəliləyir. Lugansk vilayətinin təxminən 92-93%-ini artıq nəzarətə götürüb. Donetskdə biraz çətindir rusların vəziyyəti. Amma Zaporojye vilayətinin Militopoli və bir çox başqa şəhərləri işğal eləyib. Xerson vilayətini işğal eləyib, Xerson şəhərini işğal eləyib. Yəni, heç də az deyil Rusiyanın əldə etdikləri, yəni işğal faktından söhbət gedir. Amma Ukrayna üçün də indi yeni bir fürsət açılır ki, artıq Lend-Liz bugün imzalanacaq, yəni imzalanıb da, daha doğrusu vəsaitin ayrılması ilə bağlı kongres blok eləmişdi bir həftəlik, indi bugün, dünən ilkin komitələrdən keçdi, bugün səs vermə olacaq, 40 milyard vəsait ayrılır, silahlar artacaq, sursatlar artacaq, Ukraynanın ağır silahlandırılması baş verəcək, amma bu bir tək bunun hesabına böyük qələbə qazanmaq mümkündürmü? Bu ciddi sual doğurur. O mənada ki, bir hərbi mənada pat vəziyyəti yaranıb. Amma Rusiyanın da hələ raketləri də var, şəhərləri bombalayır, acımasızcasına bombalayırlar, insanlar həlak olur. Yəni, bu nə qədər uzanacaq? Günün birində mütləq masaya oturulmaq məcburiyyəti yaranacaq. Bax, indi Rusiyanın əsas istəyi də odur ki, Donetsk və Luganskın tam sərhədlərinə çıxır, onları öz sərhədlərinə qatır. Çox güman ki, həmən də referendum olacaq, həmin torpaqların, həmin o qondarma respublikaların Rusiya tərkibinə qatılması ilə bağlı. Mənə elə gəlir ki, bu təqribən iyul ayında baş verəcək, çünki Osetiyanın da, Cənubi Osetiyanın da referendumu 17 iyula təyin edilib. Ola bilər ki, bir dırnaq içində bayram abı havası yaratmaq üçün ki, biz gördünüz, torpaqları genişləndiririk. Osetiya və Dalanar-Alanar referendum keçirsin, qatsın, amma Xerson və Zaporojye vilayətindən də çıxmayacaq. Bu da olacaq danışıqlar üçün əlində olan resurs. Çünki həmin bölgə Kırımın təhlükəsizliyi üçün vacibdir. Xəritəni gözümüzün qarşısına gətirəndə görürük ki, Kırıma quru yolun təmin olunması məhz Zaporojye və Xerson vilayətlərindən keçir. Ona görə də bu bir növ dönəcək bizim o 7 rayon məsələsinə. Biz neçə il, 26 il danışıqlar apardıq. 500+2 formatı oldu, Minsk qrupu formalaşdı, danışıqlar uzandı, bundan sonra Madrid prinsipləri oldu, Kazan prinsipləri oldu, yəni oldu da oldu. Həm də dondurulmuş münaqişə. Dondurulmuş, bəli, dondurulmuş və nəticədə Azərbaycan gücləndi, doğru zamanında, doğru strateji addımlar atmaqla, ittifaqlar qurmaqla 20-ci ildə 44 günə öz məsələsini həll elədi. Ola bilər biz həmin senarinin Ukraynada təkrarlanmasının şahidi olduq. Bir müddətdən sonra münaqişə dondurulacaq, uzun illər yenə atışmalar da olacaq, sərhəd pozuntuları da olacaq, amma danışıqlar da paralel gedəcək. O vaxta qədər ki, ya Rusiya, ya Ukrayna hansısa güzəşdə getməsin. Çünki burada güzəşsiz mümkün deyil. Ukrayna deyir ki, Kırımı da alacaq.
Rusya ama heç vaxt Kırım'ı vermeyecek. Ama Rusya'nın özünde de bazı güveler var ki, onlar bir təşviş içindedirler, isterika içindedirler. Elə Rusyalı polkovnik özü Rusya'nın özünde biabr elədi özlerine. Aslında kalsa Rusya'nın biabr elədi. Ne dedi? O konkret olarak bu fikirler səslendirdi ki, Ukrayna əks hücumu açılmazdı və güc yolu ile təkcə bütün Donbasını yox, həm də Kırım'ın geri qaytarılmaq ehtimalını onlar anlayırlar və konkret olarak Ukrayna'nın hərbi yolda müvəqqəti işğal olunmuş Donbas və Kırım'ı geri qaytarması müzakirə olunur. Bu dəqiqə, yəni Polkovnik Mikhail Xodorkovnu bəyənmişdi və maraqlı açıqlamalar var idi onun açıqlaması. Əslində qalsa o onun çox vacib ki, dediyi bir cümlə var idi və doğrudan da belədir. Deyir ki, Ukrayna xalqı, Ukrayna ordusu öz azadlığı, müstəqilliyi və ərazi bütövlüyü uğrunda vuruşur və onların biz itkilərini, biz onlara itki deyirik, onlar onlara qəhrəman deyir. Amma Rusiyalılar, məsələn, buryatları gətiriblər ora, məsələn. Onların nə motivasiyası var? Buryatiyadan gətir, 50, daha doğrusu 5 mindən çox deyilənə görə buryatiyadan qoşun gətirilib. Etnik olaraq da buryatlardır da, məsələn. Bunların nə marağı var? İki Slavyan xalqı vuruşur, iki pravoslav xalqı vuruşur, buryatlar gəlir orada müharibəyə. Yəni, bunlara əmr verirlər ki, irəli ged. Onun nə motivasiyası var? Öz torpağı deyil, öz vətənini qorumur. Rusiyaya hücum olsaydı, yenə başqa məsələ. Rusiyaya hücum olanda bütün xalq birləşir, necə deyərlər. Amma burada belə bir məsələ də yoxdur. Axı. Yəni, hücum yox, bir şey yox. Biz nə istəyirik orada? Məsələn, onlar özlərinə sual verirlər. Biz bura niyə gəlmişik? Biz burada nə istəyirik? Biz burada hansı... Mindən çox telefon danışıqları tutulub da, yazılıb daha doğrusu Ukrayna xüsusi xidmət orqanları tərəfindən. Vaxt olduqca çoxdurlar, həddindən artıq çoxdur, amma vaxt olduqca bəzilərinə dinləmək imkanı olur. Eyni xətt görsənir orada ki, bir öz analarına, həyat yoldaşlarına, ailə üzvlərinə, atalarına deyirlər ki, biz bilmirik biz buraya niyə gəlmiş. Hətta özlərindən laha qoyurlar, məsxərəyə qoyurlar ki, bu Rusiyanın yenilməz güc mifi davranı olduğu. Yəni biz bura, bax, bu çox vacibdir. Və Amerikanın müharibəni araşdırma institutu var. Son zamanlar hər gün hesabatlar verir. Onların bir maraqlı hesabatında bir cümlələr də var idi ki, ən çox belə vuruşan Rusiya tərəfdə o Dolanər adlanan bölgədən olanlardır. Onların bir motivasiyası var. Nədir motivasiya? Onu əraziləri geri qaytarmaq istəmirlər. Ondan əlavə, həm də 14-cü ildə müharibə olub, baxı, bu ilk müharibə deyil. Kırım hadisələrindən sonra həmin bölgələrdə müharibə olub. Bir ilə yaxın davam edib, 15-ci ilə qədər davam edib və hər iki tərəfdən 15 minə yaxın insan ölüb. Həm Ukrayna, həm də o separatistlər tərəfindən. Lap yarı-yarı götürsək də, tutalım 7-8 min hər tərəfdən insan ölübsə, bunun qardaşı var, qohumu var, qisas almaq istəyəni var, evi dağılanı var. Bunlar deyirlər ki, bunu Ukrayna ordusu eləyib. Ukrayna bizim, məsələn, mən qardaşımı, atamı, anamı kimisə öldürüb, məsələn. Onların o motivasiyası vardı ya, qisasçılıq heç olmasa motivasiyası, onlar irəli gedib vuruşurlar. Məsələn, Mariupolda vuruşanların böyük əksəriyyəti ya onlar idi, ya Çeçenlər idi. Yəni, söhbət ondan gedir ki, müharibədə həmişə motivasiya çox böyük rol oynayır. Biz bunu 44 günlük savaşda da gördük də, bizim əskərimiz, zabitimiz dişi ilə, dırnağı ilə Şuşanı niyə aldı, necə aldı? Dünya hərb tarixinə düşə biləcək bir hadisə idi də bu. Düz divara dırmaşdılar və şəhəri aldılar. Niyə? Çünki Şuşa bizim üçün müqəddəsdir, bizim motivasiyamız var idi. Biz xalq olaraq Şuşanı qaytarmaq istəyirdik və əskərimiz, zabitimiz də qəhrəmanlıq göstərdi. Rus niyə nə uğrunda mübarizə aparır? Paltar yanmaşınmı, xalça, mobil telefon, hansısa bir oğurluq, qızıl, nə bilim, pul bunun üzərində mi? Bu bir müddət motivasiya verə bilər ki, maddi gəlir əldə etsinlər. Amma sonradan görəndə ki, bir xalçaya görə yanında vuruşan dostu öldü, tanışı öldü, başına bomba düşdü, ondan sonra motivasiya da itir. Yəni ona görə də Ukraynanın ən güclü silahı heç Amerikanların verdiyi silah deyil, ya NATO-nun, NATO ölkələrinin daha doğrusu verdiyi silah deyil. Ən güclü silahı o daxili gücləridir, motivasiyalardır ki, vətənimizi biz işğaldan azad etməliyik. Və Rusiyalı hərbçinin açıqlaması orada diqqət çəkən məqam nə idi? Konkret olaraq o şəxs, polkovnik, studiyada Rusiyanın kapitulyasiyasını proqnoz etdi.
Hərçənd aparıcı buna razılaşmaq istəmirdi. Bu isə aparıcıya cavab olaraq orada demişdi ki, ümumiyyətlə sakitləşdirici içki, informasiya sakitləşdiricisi içmək lazım deyil. Yəni ki, gerçəyi demək lazımdır. Yəni yanlış təbliğat aparmaq lazım deyil. Ümumiyyətlə sizcə kapitulyasiyaya gedəcəkmi? Əslində qalsa sizin dediklərinizdən o nəticə hasil oldu ki, Rusiya sona qədər gedəcək. Hansısa bir kapitulyasiyadan söhbət gedə bilməz. Amma Ukraynanın da hansısa bir kapitulyasiyaya gedəcəyini mümkün. Ona görə də pat vəziyyəti. Ukrayna da buna etməyəcək. Tam razıyam sizinlə. Ona görə deyirəm ki, hərbi pat vəziyyəti yaranıb da şahmatda olan vəziyyət kimi. Yəni gediş yoxdur hərbi mənada. Və döyüş ola bilər, ruslar ola bilər ki, artıq hücumu dayandırsınlar, ancaq müdafiə keçsinlər, Ukraynalılar hücuma keçsinlər. Hansısa bölgədə bir kəndi Ukrayna geri qaytarsın, səhərsi gün başqa bölgədə bir kəndi ruslar təzədən geri alsın. Yəni belə mövqe döyüşləri aylarla, hətta illərlə belə gedə bilər. Yəni biz əgər 2014-cü ildən sonrakı dövrə baxsaq, faktiki olaraq 14-cü, 15-ci ildən 22-ci ilə qədər o qondarma respublikaların sərhəddində döyüş gedirdi. Ateşkəs pozulurdu zaman-zaman. Düzdür, böyük miqyaslı deyildi, amma ateşkəs pozulurdu. Dondurulmuşdu münaqişə. Ha, orada da bir Minsk qrupu yaradılmışdılar. Minsk 2 formatı var idi. Yəni buna bənzər bir duruma doğru gedir. Kapitulyasiya, Rusiya kapitulyasiyanı necə təsəvvür eləmək olar ki? Məsələn, necə təsəvvür eləmək olar ki, Putin çıxsın desin ki, mən müharibəni uduzdum, üzr istəyirəm. Mümkündürmü bu? Mümkün deyil. Gözlənilən deyil. Mümkün deyil. Hətta mən ən çox narahat eləyən məsələlərdən biri budur ki, ən son məqamda əgər buna doğru gedəndə taktiki nüvə silahından da istifadə eləyə bilər Rusiya. Eləyə bilər. Yəni bu dərəcədə gözü dönə bilər. Çünki yenə təkrar edirəm, bugünkü Rusiya elitasının tamamının əli qana batdı. Və Rusiyada da başqa bir elita da yoxdur.